Yazlı Hanım Gasımova, hoş gördük, hoş gelmişsiniz. Gastroenterolog ve hepatolog bizim konağımızda. Ümumiyyətlə, biz her zaman bu barədə danışarken, yani söhbət tabii ki qaraciyərdən gedirsə ve deyirlər ki, ümumiyyətlə, qaraciyərin sinir sistemi yoxdur, heç vaxta ağrı olmur. Bu belədir, düzdür mü? Heç o bilmirik ki, ağrıdır, yok yok. Bəli, sadə dildə desək, hamımızın anladığı dildən, qaraciyər lal orqandır, sinir təchizatı zayıf orqandır. Qaraciyərin üzerine bir kapsulu oturur, glisson kapsulu. Ne zaman ki qaraciyər həddindən artıq büyüyür, ölçüsündən, tutaq ki 15 cm'de, orqanizmin en büyük orqanıdır. Qaraciyər en büyük orqanıdır. Bəli, bəli, 15 cm'dir və belə deyim ki, en çox da iş görən orqandır. 1500'dən çox funksiyası var, saymaqla bitmeyen funksiyası var. Ağrımır deyə biz heç vaxt yoxlatdırmalıdır, hə, qaraciyəri belə çıxır. Bu qədər möhtəşəm orqan öz işini də çox sakitcə, belə təvazökar, bəli, işini görür. Və o zaman ağrı ola bilər ki, onun varlığını sağ qabırğanın altında hiss eləyərik ki, böyüyər, həmin o yerləşdiyi glisson kapsulunu sıxar. Bəzən 20 cm olur, bəzən 19, bəzən 22, yəni 7 cm, 5 cm, 3 cm böyümə biz müşahidə edirik. Ümumiyyətlə, qaraciyər belə deyim də, elə bir orqandır ki, orqanizmdə olan bütün proseslərə təsir edir. Həzimdən tutmuş laxtalamaya kimi, immun sistemimizə kimi. Yəni fikirləşin, öt kisəsi orada yerləşir. Trombositlərin sayı, qanda laxtalama, indi sadə dildə demək istəyirəm, məhz qaraciyərlə bağlıdır. D vitamini, yağda həll olan bütün vitaminlərin hamısı qaraciyərdə yaranır və qaraciyərdə depolanır. Bundan başqa immun sistemimizin əsasını təşkil edən proteinlər, başta albumin olmaqla məhz qaraciyərdə yaranır. Yəni qaraciyərin funksiyaları o qədərdir ki, xüsusilə də bayaq siz fabrik sözünü işlətdiniz, zavod sözünü işlətdiniz. Yəni böyük bir laboratoriyadır, böyük bir fabrik kimi çalışır. Bədənimizdə olan bütün zərərli məhsulların atılması məhz qaraciyərdə baş verir. Detoksikasiya, yəni toksinlərdən təmizləmə. Və ona görə də qaraciyər işini bir balaca əgər doğru görməzsə də, doğrudan da bu bəli, fəsadlar bilir. Amma çox təəssüflər olsun ki, biraz gecikmiş. Gecikmiş. İlkin mərhələlərdə aşkarlayanda biz pasiyentləri çox sevinirik. Ümumiyyətlə, toxunduğunuz mövzu qaraciyər yağlanması, mən deyərdim ki, bizim ölkəmizdə və dünyada inkişaf etmiş ölkələrdə gündən günə artan və çox ciddi bir sağlıq problemidir. Doğrudur, qeyd elədiniz ki, son dövrlərdə artıb. Bəli, hətta mən deyərdim ki, virus hepatitlərinin artıq uğurla müalicə olunması Avropa ölkələrində, məsələn, Amerikada inkişaf eləmiş ölkələrdə bu problemi, qaraciyər yağlanmasını, qaraciyər sirozunun önəmli bir səbəbi kimi önə qoydu. Yəni, həqiqətən virus hepatitlərindən də artıq çox önəmli bir problemdir. Qaraciyər yağlanmasından danışanda biz hər zaman... Yağlanma, yəni piylənmə. Piylənmə. Sadə dildə piylənmə demək olar, yağlanma demək olar. Bu iki yerə ayrılır əsasən. Burada alkola bağlı qaraciyər yağlanması var. Bir də non-alkolik qaraciyər yağlanması var. Alkola bağlı olan qaraciyər yağlanması spirtli içki qəbul edənlərdə olur. Bunlar mütəmadi içicilər adlanırlar. Mütəmadi içici nədir? Bəzən xəstədən soruşuram, spirtli içki qəbul edirsiniz. Doktor, həftədə bir dəfə. Bəs nə qədər miqdarını soruşanda görürsən ki, litr, yarım litr. Bunu böləndə, əgər biz həftənin günlərinə böləndə 40 qramı keçirsə də kişilər üçün 40-50 qram, qadın üçün 30-40 qram. Bu artıq mütəmadi içicidir, xronik içicidir və qaraciyər yağlanmasının çox önəmli səbəbidir. Əgər spirtli içki qəbul edirsə, biz onda onu yaxasından yapışırıq ki, alkola bağlıdır, siz həyatınızdan spirtli içkini çıxartmalısınız. İkinci yağlanma isə non-alkolik qaraciyər yağlanması çox önəmli, dövrümüzün böyük bir bəlası. Oturaq həyat tərzindən, fast food qidalardan, şəkərli içkilərdən, aktivliyin aşağı olmasından yaranan olan bir problemdir. Burada önəmli olan, hər zaman mən deyirəm, qaraciyər yağlanmasını yaradan altdakı səbəbdir. Mütləq həkim o səbəbi araşdırmalıdır. Təbii ki, mən çox üzr istəyirəm. Nazlı xan, arıq adam... Bəli. Qaraciyər piylənməsindən əziyyət çəkə bilər ya yox? Çəkə bilər, əlbəttə. Niyə? Onun səbəbləri var, indi onları toxunacaq. Ümumiyyətlə, əgər biz qaraciyərdən yağlanmasından danışırıqsa, obezitə artıq çəki burada önəmlidir, təbii ki. Təbii ki, bir, əgər 80-90-100 kiloyluq orta yaşlı qadın görürsə də və yaxud da bəy görürsə də, biz burada bir sənin qaraciyər yağlanması var, heç, belə deyim də, heç ultrasəs müayinəsiz təxmin eləyə bilərik. Hətta. Bəli.
Bəli, bəli, təxmin eləyə bilərik. Lakin, bəli, aşağı çəkili insanlarda, normal çəkili insanlarda qaraciyər yağlanması var. Bu nə zaman baş verə bilər? Bəzi dərman preparatları var. Onlar, məsələn, hamiləlikdən qorunmaq üçün istifadə olunan dərman preparatları var. Bundan başqa antidepresantlar var ki, artıq günümüzdə çox istifadə olunur. Onların əlavə yan təsiri olaraq bir də xüsusən də sürətli çəki vermə. Burada biz nəyi vurğuluyuruq? Yəni çox güclü pəhrizlərlə qısa müddətdə tutaq ki, bir ayda 7-8 kilo. Bəli, hətta o çəkilər də görürük, təəssüflər olsun ki, bu da çox güclü qaraciyər yağlanmasına səbəb olur. Bəli, və ona görə həmişə deyirik ki, ayda 3-4 kilodan çox vermək, çəki vermək zərərlidir. Həm də qidalanaraq çəki vermək, fiziki aktivliyə bağlı bu çəki itməlidir. Hətta son təhqiqatlar, biz son konferansda belə deyim də, inkişaf eləmiş ölkələrin aparıcı klinikalarının nəticələrindən həmişə tanış oluruq, onlardan yararlanırıq, sonra Azərbaycana qaydanda xəstələrimizə tətbiq edirik. Yəni, orada belə bir təhqiqat aparılmışdır ki, çəki getməsə belə, baxın, eyni çəkidə qala bilərsiniz. Eyni çəkidə, məsələn, 90 kiloluq adam deyir ki, ay doktor, sən Allah, 3-4 kilo arıqlamaqla mənim qaraciyər yağlanmam düzələsidir. Güya ki, mən onunla nə olacaq ki? Mən geriyə çox arıqlayam və gözündə böyüdür bu çəkini və heç pəhrizə də başlamır, fiziki aksivlik də ondan ötəri çətin gəlir. Çünki artıq altta yastanın səbəb tutaq ki, insulin dirənci, şəkərli diabet demə, onu məcbur eləyir yeməyə. Yəni, yeməkdən imtina eləyə bilmir. Zaten bu adamlar iştahlı adamlardır. İştahlı adamların xəstəliyidir non-alkolik qaraciyər yağlanması. Və bu zaman biz deyirik ki, yox, İnanın ki, siz həmin çəkidə qalıb, əgər hər gün 45 dəqiqə tempolu, həftədə 3 dəfə hətta 45 dəqiqə tempolu yürüyüş eləsəz, bu zamanda sizin qaraciyər yağlanmanızda ciddi bir geriləmə müşahidə olunacaq. Eyni çəkidə qalaraqdan siz pi toxumasının azalmasına, əzələr kütləsinin artmasına şərait yaradacaqsınız və bu zamanda sizin qaraciyər yağlanmanızda ultrasəs müayinəsində tutaq ki, orada bərkimə görülübdür, fibroz görülübdür, burada geriləmə görəcək. Bəli, qaraciyər yağlanmasının yaratdığı fəsad nədir? Sadə dildə danışaq ki, bizi izləyən tamaşaçılar anlasın. Qaraciyər bərkiməsidir də. Qaraciyər bərkiməsinin mərhələləri var. F0 normal qaraciyərdir. F1, F2, F3 qaraciyər bərkiməsinin fibrozlaşmasının, daşlaşmasının mərhələsidir. F4 artıq qaraciyər sirozudur. Biz inanın ki, xəstəni əgər F1, F2, F3 bu mərhələlərdən hansında tapanda çox sevinirik. Çox təsirlər olsun ki, bir də görsən xəstə gəlir, doktor, mən yaxşı nəfəs ala bilmirəm, köpüm var. Mən həm də mədə bağırsaq xəstəliklərinə məşğul olduğum üçün buna görə də müraciət edirik. Bir ultrasəs müayinəsinə göndərəndə və yaxud da qarın palpasiya edəndə nə aşkarlayırıq? 7-8 litr maye var. Artıq qarına su yığılıb, artıq asiddir, artıq qaraciyər sirozudur xəstə. Və qaraciyər sirozunun, bəli, inanın ki, bəli, adi köpdən biz qaraciyər sirozu diaqnozu qoyduğumuz olur. Və yaxud da son zamanlar sidiyə yaxşı getmirəm, doktor, ayağım şişibdir, əllərim şişib, üzümdə açıq var. Görürük ki, qarın boşluğuna da maye yığılıbdır. Bəli, artıq qaraciyər sirozunun ən ağır mərhələsində siz artıq transplantasiya göstərirsiniz deyirik. Çox təəssüflər olsun ki. Ona görə hər zaman deyirəm ki, nə bilim, qaraciyər transplantasiyası böyük bir məbləğlər təşkil edir. 50.000, 40.000. Ölkəmizdə də bunu uğurla həyata keçirdirik. Şükürlər olsun ki, son zamanlar. Yəni hər zaman deyirəm ki, 50.000-lik qaraciyərinizi 50 manata ildə bir dəfə yoxladım. Çox önəmlidir. Necə yoxlayırsınız? Ən azından 50 manat nəyə görə deyirəm? UZİ sistemi yoxsa gedib hansısa analiz eləmək lazım? Ən sadə, indi özdə maşallah səhiyyəmiz inkişaf eləyir, bizim icbari suğurtamız var. Çox asanlıqla gedib bu analizləri də verə bilirlər və yaxud da ki, ultrasəs müayinəsindən tam ödənişsiz keçə bilirlər. Yaxşı, bu getdik, növbə oldu, bunu belə deyim də özümüzdə böyütdük. Özəl klinikaya getmişik. Ultrasəs müayinəsi 25-30 manat. Bəli. Qaraciyərin əsas analizi ALT, AST-dir. Bu da elə 5-10 manatlıq. Yəni 50 manata. Ultrasəsdən yoxlatmaq. Bəli, ən azından qaraciyərinizdə olan bir problemin ilki mərhələsini bilə bilərsiniz və həkim sizə deyə bilər ki, mütləq başqa şeyləri də yoxlamaq lazımdır. Nazlı xanım, mən istəyirdim ki, siz nə deyəsiniz? Ümumiyyətlə, baxın, biz bilirik ki, vitaminləri əldə etmək üçün filan meyvələrdən yemək lazımdır. Bəli. Balıq, yağı içmək lazımdır gözlərimiz üçün, nə bilim, filan şey, qanı durulmaq üçün, nə bilim, filan qida yaxşılıq. Təbii mənbələrdən, bəli, həmişə məsləhət edir. Bəs qaraciyər nəyi xoşlayır? Baxın, qaraciyərin gəlin xoşladığından çox, xoşlamadıqlarından danışaq. Bəli. Çünki biz qaraciyərin xoşlamadıqlarını çox xoşlayırıq. Bunlar nədir? Bəli, heyvani mənşəli yağlar. Hamı fəxrlə Azərbaycan qadınları evdə oturanda, içi də mənim anam qarışıq, qəşək kərə yağı əritmişəm, 3 litr, 5 litr, gözəl ondan kartof qızardacam, gözəl plov süzəcəm. Yəni, bu bütün evlərdə var. Amma təəssüflər olsun ki, kərə yağı çox ciddi qaraciyər yağlanmasına səbəb olur. Çünki niyə? Bizim q
qanımızda olan yağların bir mütənasibliyi var. Yaxşı yağlar var, pis yağlar var, triglisitlər var. Bunların bir mütənasibliyi pozulanda, o xolesterin miqdarı artanda, triglisit miqdarı artanda bu təbii ki, qaraciyər yağlanmasına səbəb olur ki, altında yatan ən önəmli səbəblərdən biridir. Bir də mən qaraciyərin yağlanmasının altında olan ən önəmli səbəblərdən biri insulin dirəncindən danışmaq istəyirəm ki, burada da pəhrizə elə oradan keçək. Şəkərli qidalar. Çünki insulin dirənci nədir? İnsulin dirənci prediabet vəziyyətdir. Demək olar ki, şəkərli diabet xəstələrinin, baxın, 90%-ində bu statistik məlumatı və neçə illərin statistik məlumatı da özün doğrudur. 90%-ində qaraciyər yağlanması var. Həmin xəstələrində 30% dünyasının qaraciyər sirozundan dəyişir. Biz şəkərli diabet xəstələrdən danışırıq. Amma biz deyirik ki, siz diabet olmayın. Biz o mərhələdə xəstəni tapmışıqsa da, ALT, AST yüksəkdir, artıq hepatostiatitdir. Yəni, hepatostiatoz sadə qaraciyər yağlanmasıdır. Çox zamanı qaraciyər testlərini yoxlayır ki, normaldır. O zaman deyirik ki, baxın, qaraciyər yağlanması 40% hallarda ziyansızdır və həmin ziyansız xəstələr qrupundasınız. Sadəcə pəhriz və aktivliyinizi artırsaz, fiziki aktiv olsanız, oturaq həyat tərzindən uzaqlaşsanız, siz bu problemdən qurtulacaqsınız. Məsələn, bir də görsən ki, keçi də alır, sadəcə şəkər artmağa başlayır. İnsulin dirənci, bəli, peridiabet, diabetə meyillik deyilir. Bəli, bu nədir? Bax, onu mən sadə dildə başa salmaq istəyirəm. Tutaq ki, otaqda 5 nəfər var burada. Yoxlayırıq, hamıda qan şəkəri normaldır. Ay, nə gözəl, aclıq qan şəkərimiz normaldır, çox gözəl. Yaxşı, biz onda baxırıq ki, bu aclıq qan şəkərini salan insanlar arasında insulin nə qədər istifadə olur? Məndə onu 10 mol salıb, sizdə 15, obisində 25, obisində 35. Yəni, əgər insulinin miqdarı artırsa, mədaltı vəz nağruzqa ilə işləyirsə də, artıq bu getdikcə işləyə bilməyəcək və olacaqsız diabet. Bu xəstələrində əksəriyyətində biz qaraciyər testlərini yüksək görərik, fibroz görərik, qaraciyər bərkiməsi görərik. Əgər bu zaman aşkarlanmışsa, şəkərli qidalardan uzaq, ax çörəkdən uzaq. Həmişə deyirəm, ax çörək bir paxlava kimi fikirləşin, ax çörək bir şəkərli qidadır. Yəni, həqiqətən çox güclü bir karbohidrat deposudur. Bunlardan uzaq, həmçinin şəkərli qidalardan, qazlı içəcəklərdən uzaq. Sonra fast food qidalardan uzaq, bugün günümüzdə uşaqlarımızı gəzməyə çıxardan da çox təsirlər olsun ki, bəlkə də mənim özüm də elədiyim o səhvlər var ki, mükafatlandırır uşağı gəzməyə çıxanda, yəni doğrudan da çox... Bəli, hərdən olar, amma biz özümüz onu ayarlamalıyıq. Nazlı xanım, əslində mən o mövzuya keçmək istəməm, çünki bu sizin dediyiniz küçə yeməkləri, sizin dediyiniz bu yeməklər, əslində onlar da mübahisə, hazır qıda, onlar özləri mübahisələrdəsində. Çox böyük mü İçin tərkibi nədən ibarətdir? Buna xüsus olaraq diqqət etmək lazımdır. Bəli, zərərli təsirləri antioksidant antioksidant lazım gəlir bizə uzun müddət qəbul eləmək ki, onların yaratdığı toksinləri bədənimizdən çıxarda bilək. Bir çox deməli alimlərin fikrincə yaşlı insanların deməli həddindən artıq meyvə yeməsi məhz qaraciyərin pillənməsinə gətirib çıxarır. Fruktoza. Bəli, meyvələr çox güclü bir şəkər deposudur. Mən hər zaman pasientlərimə deyirəm, xahiş edirəm meyvələri səhər və günorta saatlarında yeyin. Axşama saxlamaq olmaz. Axşam saatlarında şəkərə meyillik varsa, şəkərli diabet varsa, böyük meyvələrdən 1 ədəd, orta ölçülü meyvələrdən 3 ədəd, lap kiçik gilə meyvə dediyimiz meyvələrdən 5-6 ədəd yeyilə bilər. Amma bizim çox təsirlər olsun ki, yemə, belə deyim də, qidalanma mədəniyyətimizdə meyvəyə çox böyük yer veririk. Bu doğrudur, bu danılmazdır, bu çox yaxşı bir şeydir. Amma çox böyük miqdarda və axşam saatlarında hamı oturur, televizorun qabağında qəşək meyvə depolanır. Bu da sabaha şəkərin qalxması deməkdir, yüksəlməsi deməkdir, yüksələn şəkər isə qaraciyərdə yağlanma deməkdir. Dərin təşəkkürümüzü bildiririk. Minnətdarıq sizə. Biz elə qaraciyərdən danışdıq, hörmətli tamaşaçılarımız və dinləyicilərimiz. Nazlı Qasımova bizim qonağımız, gastroenteroloq və hepatoloq qonağımız idi. Qeyd edək ki, bunların arasındakı fərq nədir? Qastroenteroloq mədə bağırsaq xəstəsi. Ümumiyyətlə, bu böyük bir məfhumdur ki, qastroenteroloq həm mədə, həm bağırsaq, həm qaraciyərinə məşğul olan, həm dalaq, bütün orqanlarına məşğul olan. Lakin bəzən Azərbaycanda təkcə qaraciyərinə məşğul olan həkimlər var. Amma biz həm mədə bağırsağın endoskopik yolu müalicəsini... Çünki gastroenter, yəni gastroenter daxil olma. Bir də qaraciyər. Qaraciyər çox böyük orqan olduğu üçün bunu xüsusi bir vurğuluyuruq ona görə. Dərin təşəkkürlər. Bir də mən çox üzr istəyərəkdən, bayaqlar dediniz faydalı içəcəklər, qaraciyərin dostu olan bir içəcəyi tövsiyə eləmək istəyirəm. Gün ərzində bir fincan filtrə kofe, şəkərsiz filtrə kofe, hətta qaraciyər fibrozunun belə geriləməsində çox-çox önəmli bir işdir. Filtrdən keçmiş kofe. Şəkərsiz kofe. Şəkərsiz. Bir kofe
kafesi deyirik de, hamını anladığı dildə, şəkərsiz kofe və yaşıl çay. Yeri filtrdən keçmiş, bu çox önəmlidir. Yaşıllıqlar, brokoli, kələm, kahı, bütün tərəvəzlər qaraciyərin dostudur, sarımsaq da başda olmaqla. Bunlardan ənginar tükləri deyirlər, bizdə ənginar indi təzə-təzə görsən bazarlara gəlib, onu tapsalar ondan çox istifadə eləsinlər. Bir də ki, gündə bir dəfə, əgər refluksları yoxdursa da, mədədə bir problem yoxdursa da, bir fincan kofe, filtre kofe və bir stəkan yaşıl çay. Bu zaman siz qaraciyərinizi nisbi olaraq da qoruya bilərsiniz. Təşəkkürlər, minnətdarıq. Biz isə qısa araya bağlanırıq, ondan sonra qaydacaq. Sabahınız xeyir olsun, sabahınız xeyir Azərbaycana. Baxırsınız, izləyirsiniz. Buyurun.